İNNAP Tədris Mərkəzi Azərbaycanda 2015-ci ildən peşəkar inkişaf platforması olaraq yaradılmışdır. Biz Dövlət Məşğulluğu Agentliyi ilə artıq 2021-ci ildən itibarən əməkdaşlıq edirik. Təkcə ötən il iştirak edən müdavimlərdən 65% artıq işlə təmin olunmuşdur. Bu il artıq bizim 50-yə yaxın müdavimimiz var və planlayırıq ki, biz bu sayı il sonuna qədər 300-ə çatdıraq. Digər həmkar şirkətlərə biz tövsiyə edirik ki, onlar da Dövlət Məşğulluğu Agentliyi ilə əməkdaşlıq edərək iş axtaran potensiallı şəxslərin kəşf edilməsi və onların təlimdə iştirak etməsinə nail olmaq, eyni zamanda işlə təmin olunmasına töhfə versinlər.